Aleykum salam və rahmetullahi və bərəkətuhu. Evliliyə qədər olan məsələlər şəri cəhətdən necə olur? Yəni, ilk öncə əlbəttə qadın axtarsan və xoşun gələn və yaxud da ki, bildiyin qadını tapdıqdan sonra və yaxud da ki, eşitdikdən sonra gedirsən, qadını görürsən. Bu qadını görmək ilk öncə xəbərsiz olması daha yaxşıdır. Xəbərsiz olaraq görürsən. Yəni, qadının xəbəri olmadan daha yaxşıdır. Əgər qadından xoşun gəlsə, onda artıq, yəni, qadının ailəsinə xəbər salırsan, bildirirsən ki, yəni, belə bir şey var. Və həmçinin də ki, qadının özündə xəbər olacaq bundan. Və bundan sonra artıq böyüklərinə xəbər verirsən, atandır, anandır. Böyüklər gedirlər, qadının ailəsi ilə danışırlar, məsələnin nə yerdə olduğunu bildirirlər və onlara çatdırırlar ki, yəni bu izdivac üçün gəldiklərini və xeyir işi üçün. Və bundan sonra yenə qadını görürsən, artıq görüşürsən, belə deyək. Qadınla görüşürsən. Və qadınla görüşürsən, orada qadının vəlisinin yanında görüş olur. Yəni, şərt deyil yanında otursun, sadəcə biraz kənarda da olsa olar. Deyirsən, danışırsan, başa salırsan ki, yəni, evlilikdə məqsədin nədir, evlilikdə istədiyin şey nədir və həmçinin hansısa bir şərtin varsa deyirsən və həmçinin o da ki, bu cür. Əgər hansısa bir şərt və ya çatdıracağı söz varsa sənə deyir. Və bundan sonra nikah baş verir. Nikahdan nikahın şərtləridir, vacibləridir, rukunlarıdır, hamısı yerinə yetirilir. Qadın kişinin təyin olunması, aralarında olan razılıq, vəlinin olması, şahidlərin olması və nikahı onu pozan şeylərdən uzaq olması, mehrin təyin olunması, verdim, aldım sözlərinin nikahda zikr olunması və bundan sonra nikah baş verir və ondan sonra toy olur. Ondan sonra toy olur və toyda da ki, yəni artıq bir şey yoxdur, sadəcə haramlardan kənar olsun. Barakallahu fikum. Və həmçinin kasıblar dəvət olunsun.